Hörmətli mücazlar, Kobold üçün pultuna haqiqi sifətli orijinal çıxılarımız gəyən götürsülər sifətini. Premium klas yaxşısını surağallar üçün maxsus zakazını oyaq gətirdik. Dümkü variantı bayına götürsülər yine. Bundan taşıram yine bekta en arzanından en yaxşısına çabayını. Kara suyutu bayına götürüp sıla. Bekta çoko suyutu bu. Les asortimentle günden güne rojlantırıp tutmuş. Bize güzel banlar.